Dostlar, 22-ci testimizə baxırıq və cədvəldəki qanuna uyğunluğa görə A plus B plus C ifadəsinin qiymətini tapmaq bizdən tələb olunur. Və gəlin, görək burada hansı qanuna uyğunluqdan danışılır. İlk öncə onu tapmağa çalışaq. Və görürük ki, bizə cədvəl verilib və müəyyən ədədlər qeyd olunub. Misal üçün, sətirlər üzrə 3, 5, 7, sütunlar üzrə isə 6, 4, 6 və 8 ədədləri qeyd olunub. Görək, bu ədədlərdən xanadakı rəqəmlər necə hesablanıb. Misal üçün, 29 ədədinə baxaq. 29 ədədini 4 ilə, görür ki, 4 ilə 5-in kəsişməsində yerləşir. Və görək, 29-u bu necə tapa bilər? 29-u belə tapmaq olar ki, əziz dostlar, 4-ü vurmaq olar 5-ə və bunların üzərinə gəlmək olar 4 ilə 5-in cəmini. 4 üstə gəl 5. Yəni, 4 ilə 5-in hasili ilə cəmini toplamaq. Başqa forma ilə bu cür deyə bilərik. 4 ilə 5-in hasili ilə cəmini toplayanda cavab 29 eləyir. Yəni, 20-nin üstünə 9 gələndə 29 cavabını tapa bilərik. Və görək, 55 ədədini də o formada tapıblar. Gəlin, onu da yoxlayaq. Misal üçün, 55. 55 də görür ki, 6 ilə 7-nin kəsişməsində yerləşir. Və biz 6-nı 7-yə vursaq bir dəfə eləyəcək 42. 6-nın üstünə 7 gəlsə, eləyəcək 13. Və bu cəmlə hasili toplasaq, cavabımız bərabər olacaq həqiqətən də 55-ə. Və biz tapmış olduq ki, bu formada da cavab 55 edir. İndi isə biz 35 ədədini yoxlaya bilərik. Bir tək 35 ədədimiz qaldı. Gəlin, bunu da yoxlayaq və əmin olaq ki, qanun uyğunluğumuz doğrudur. 35 də 8 ilə 3-ün kəsişməsində yerləşir və biz 8-i 3-ə vursaq, eləyər 24, 8-in də üstünə 3 gəlsə, eləyər 11 və 24-ün üstünə 11 gələndə, bəli, cavab 35-ə bərabərdir. Və biz artıq, əziz dostlar, qanun uyğunluğumuzu müəyyən etmiş olduq. İndi isə bu daxili silirik və A, B, C-ni tapmağa çalışacaq. Bu hesablamaları da silək. Və A-nı tapmaq üçün dedik ki, əziz dostlar, A 4 ilə 3-ün kəsişməsində yerləşir. Yazırıq, A bərabərdir. 4-ü 3-ə vuranda 12 eləyir. 4 ilə 3-ün cəmi də 7 eləyir və 12-nin üzərinə 7 gələndə 19 cavabını tapmış olduq. İndi isə B-mizi tapırıq. B də bərabərdir, 5 ilə 6-nın hasili, yəni 30, üstə gəl 5 ilə 6-nın cəmi, yəni 11. 30-un üzərinə 11 gələndə də 41 eləyir. C də bərabərdir, 8 ilə 7-nin hasili, yəni 56. 56 üstə gəl, 8 ilə 7-nin cəmi də eləyir 15. Və 56-nın üzərinə 15 gələndə də, əziz dostlar, 71 cavabını tapmış oluruq. Bizdən isə A plus B plus C-nin nəyə bərabər olduğu soruşulur. Ona görə 19 üstə gəl, 41 üstə gəl, 71-i cəmləməliyik. 71-in üzərinə 19 gələndə 90 eləyir. 90-ın da üstünə 41 gələndə cavab 131 tapmış oluruq və doğru cavabımız, əziz dostlar, A bəndidir, 131. İzlədiyiniz üçün təşəkkür edirik. Sağ olun.